Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərində, Kristal Abşeron yaşayış kompleksində. Orijinal iki otaqlı bir mənzil təqdim edirik. Keçən mənzili sizə təqdim edim. Bura balkon hissəsidir. Bura koridor hissəsidir. Üçüncü mərtəbədə yerləşir. Burada belə bir yataq otağı var. Orijinal iki otaqdır, perideka deyil. Burada belə bir sanitar qovşaq var. Burada belə bir mətbəxi var. Mətbəx hissəsidir. Burada isə belə bir qonaq otağı var. Bu evin qiyməti şərh bölməsində qeyd olunacaq. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bu günə bu qədər, sağ olun.